Hoş gördük değerli izleyicilerimiz. Bugün sizlere təqdim edeceğimiz bağ evimiz Mərdəkanda daimi yaşayış olan massivdə 8 sot torpağın içində inşa edilmişdir. Bağ evimizin ümumi sahəsi 200 kvadrat metrdir. Həyətə daxil olarkən avtomobil saxlaya biləcəyiniz yeri və sol tərəfdə isə bir ədəd sanitar qovşağı və bir də texniki otaq var. İndi isə həyətimizi gəzək. Həyətimiz həqiqətən çox qəşəngdir, çox deyim, cicidir. Gördüyünüz divarlardakı çiçəklər hər biri fərqli-fərqli rənglərdədir. Hətta burada quşlar da düşünüblər, onlar üçün ağacda evlər qoyublar, çox sağ olsunlar. Bu hissədə isə belə... Necə deyim, çiçək arabası güllərimizi yığa biləcəyiniz bir araba var. Evin ətrafı boyu o tərəfdə də, bu tərəfdə də divarlar çiçəklərlə dizayn olunmuşdur. Məncə çox şirindir, çox qəşəngdir. Həyətimizdə, mətbəximizin önündə uzunluğu 9, eni isə 4 metr olan filterli hovuzumuzdur. Hovuzumuzun yanında isə yay və qış mətbəximiz var, hansı ki yay və qış mətbəximiz cam balkonla örtülüdür. Daxil oldum yay və qış mətbəximizə. Gördüyünüz kimi qarşı tərəfimizdə manqalımızdır. Manqalımızın yanında əlimizi yumağa, qablarımızı yumağa yer ayrılıb və alt hissələrində də mini şkaflar var. Lazımsız əşyalarınızı, qablarınızı yığa biləcəyiniz. Yay və qış mətbəximizin ümumi sahəsi 46 kvadrat metrdir. Döşəməsi istipoldur. Şüşələri də, yəni cam balkonda belə sürüşdürməklə açılır. Hansı ki yay aylarında açıb, qış aylarında bağlaya bilərsiniz. Divarlarımızı da gül çiçəyi yenidən yaddan çıxmayıb. İndi isə gedək evimizin içi ilə tanış olaq. Nə şirin qapısı var. Yaxşı olur rəngdə özəm. Gəlirsiniz. Daxil olur xolumuza, içəri daxil olarkən gördüyünüz bu hissədə rahatlıqla əyləşib, ayaqqabılarınızı çıxara biləcəyiniz yer ayrılıb. Bu hissədə isə belə sirməli şkafımız var. İndi isə daxil oluruq. Bu arada qeyd edim ki, bu evimizin zalı və mətbəxi bir yerdədir. Yəni, buna studiya mətbəxdə deyirlər. Gördüyünüz kimi, mətbəx mebeli ilə təchiz olunmuşdur. Evimizin dizaynı da çox fərqlidir divarlarından göründüyü kimi. Bu hissədən də, demək, belə. Yəni, burada siz, yəni... Cam balkonla əhatə olunduğuna görə yay və qış aylarında yenə də istifadə edə bilərsiniz. Keçək digər otaqlarımıza baxaq. Elə sağ tərəfdən başlayaq. Bura ümumi sanitar qovşağıdır. Tərəfdə bir ədəd yataq otağımız var və bu hissədə də bir ədəd sanitar qovşağı var. Bu hissədə ikinci yataq otağımız, burada üçüncü yataq otağımız, bu hissədə də dördüncü yataq otağımız var. Dedim ki, dəyərli izləyicilərimiz, evimizin qaz, su, işıq xətləri dövlət tərəfindən çəkilmişdir. İstilik sistemi kombidir, döşəməsi də tam istipoldur. Evimizin sənədi çıxarışdır. Bizi izləməyi və kanalımıza abunə olmağı unutmayın. Ümid edirəm ki, sizlərə təqdim etdiyimiz evləri bəyənirsiniz və bizləri izləməyi unutmursunuz. Allah-u Teala hər birinizə gözəl ev, isti ocaq nəsib eləsin. Sağ olun.